Bəli, səhər agenti davam edir. Xəbər verdiyimiz kimi Türkiyə lirəsi növbəti dəfə ucuzlaşaraq tarixi minimumunu yeniləyib. Qardaş ölkədə 1 dollar artıq 32 lirəyədir. Avro isə 35 lirəni keçib. Türk lirəsinin qarşıdakı günlərdə məzənnəsi necə formalaşacaq? Bununla bağlı iqtisadçı ekspert Xalid Kərəmli ilə biz danışacağıq. Xalid müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən də sizi tamaşaçılarınızı salamlayıram. Xalid müəllim, bugün səhər belə bir xəbər aldıq ki, Türkiyə lirəsi növbəti dəfə öz tarix rekordunu yeniləyərək artıq ucuzlaşdı və qardaş ölkədə 1 dollar 32 lirəyədir. Və qarşıdakı günlərdə bunun məzənnə necə olacaq? Buna bağlı istərdim qısa şərhinizi alaq. Ümumiyyətlə, Türk lirəsinin bu tarixi trayektoriyasına baxanda görürük ki, Türkiyə hökuməti, Türkiyə Maliyyə Nazirliyi, Mərkəzi Bankı adətən Türk lirəsinin məzənnəsini öz siyasətlərində ön planda tutmurlar. Onlar daha çox məşğulluq və ixracat yönümlü siyasət həyata keçirirlər. Amma ötən ilin ikinci yarısından yeni Mərkəzi Bank, Türkiyədə Yeni prezident seçilərindən sonra Mərkəzi Bank və Maliyyə Nazirliyi tamam yeni xətt tutmağa başladı. İnflyasiya ilə mübarizə siyasəti elan elədilər və ardıcıl olaraq faiz dərəcələrini artırmağa başladılar. İndi bildiyiniz kimi Türkiyədə faiz dərəcəsi 45 qaldırılıb. Hətta bələdiyyə seçilərindən sonra da ümumiyyətlə bu siyasətin davam edəcəyinə dair heç bir şübhə yoxdur. Buna görə də ümumiyyətlə Türk lirəsi ilə bağlı uzun müddətli proqnozlar vermək qeyri-mümkündür. Çünki təkcə bu ölkə ilə bağlı olan məsələ deyil. Türkiyə iqtisadiyyatı aktiv şəkildə həm ətrafda qonşu dövlətlərdə, həm dünyada baş verən geopolitik vəziyyətə aktiv reaksiya verir. Həm də bu Türk lirəsi, Türk iqtisadiyyatı dünya iqtisadiyyatına sıx inteqrasiya olunur və ixrac iqtisadiyyatı kimi formalaşdığına görə dünyada əmtəə qiymətlərinin dəyişməsi də Türk iqtisadiyyatına və lirəsinə təsir göstərir. Amma ümumiyyətlə, bu üçün bütün proqnozları götürsə, mən güman edirəm ki, hazır ki, məzənnələr bu il üçün, yəni 2024-cü il üçün ən yüksək məzənnələrdir. Çünki Türk Mərkəzi Bankının, Türkiyə Mərkəzi Bankının və Maliyyə Nazirliyinin apardığı faiz siyasəti, agresiv faiz siyasəti və inflyasiyanı nəzarət altına almaqda o qətiyyətləri, onu deməyə imkan verir ki, biz tədricən Türk lirəsinin ucuzlaşmasının ləngiyəcəyini görəcəyik. Hətta stabilləşmə müəyyən qədər bahalaşma olar. Çünki ötən ilin 2023-cü ilin sonlarından artıq dünya maliyyə bazarlarına baxanda gördük ki, artıq Türk lirəsində investisiyalara, investorlara marağı artıb. Yəni, Türk aktivlərinə, Türk istiqrazlarına investisiya eləməyə başlayırlar. Çünki gəlir əldə edirlər. Həm faiz dərəcəsi, həm bundan sonra 12 aydakı gözlənilən inflyasiya və məzənnə onlara aktiv şəkildə artıq Türk aktivlərinə investisiyanı cəlb edəcəyib. Tüm bunları nəzərə alsaq, mən güman edirəm ki, hazır ki, o məzənnələr ən yuxarı məzənnələrdir. Amma bu 2024-cü il üçün güman edirəm bu vəziyyəti. Çünki Türk lirəsinin məzənnəsi bir çox digər faktorlardan da asılıdır. Həm də təbii ki, Mərkəzi Bankın bu istiqamətə qətiyyətlərdən asılıdır. Görürsünüz nə qədər mülahizələrindən Türk lirəsi haqqında fikir söyləmək olur. Təkcə Türk hökumətinin yox, həm də dünya əmtəə bazarlarında, eyni zamanda qonşu dövlətlərdə, regional dövlətlərdə, həm Türkiyə dövlətinin digər dövlətlərlə o siyasi münasibətlərindən formalaşır Türk lirəsinin məzənnəsi. Amma indi ki, vəziyyətdə, məqamda bütün bazarlarda güman ondan ibarətdir ki, həm inflyasiyanın ikinci yarısından zəifləyəcək Türkiyədə və eyni zamanda da lirə stabilləşəcək. Təşəkkür edirəm sizə, Xalid müəllim. Minnətdarıq. Bəli, qeyd edeyim ki, bizimlə birbaşa Skype bağlantısında Xalid Kərimli idi və biz Türkiyə lirəsinin bugün ucuzlaşması ilə bağlı ən son məlumatları aldıq.